Assalamu alaykum sabaqdaşlar. Hazır biz Ərəb dili qrammatiki dərsimizin 50-ci dərsini oxuyuruq. Biz bugünkü dərsimizdə hərflərin davamını oxuyuruq. Yəni biz bugün hurufu tənbih, ağahlandırış, diqqətni taratış hərflərini oxuyuruq. Yəni Ərəb dildə ağahlandırış yəki başqalarının diqqətini tartış üçün məxsus bunun üçün hərf qullanılır. Bula hurufu tənbih deyə qatırıdı. Yəni hurufu tənbih deyinimiz hurufun وضعت لتنبيه المخاطب حروف التنبيه دیگنimiz ikinci şəxsini ağahlandırış üçün qoyulğan hərflər. Ular tələfə və hiyə tələfə. Ular 3. Yəni bu ağahlandırış hərfi 3 dənə. Birincisi ələ. Bu diqqət deyəndə. Diqqət. Bu adətdə cümlə ismiyyə və cümlə fəaliyyənin beş ağı kirir. Deyir o tədxulu aləl cümlətil ismiyyə vəl fəaliyyə. Cümle ismiye ve cümle fiiliyeye kir odu. Mesela ele innahum humul mufsidun. Dikkat ula hakikaten ula nimo buzgunçular. Mana bu yerde ele innahum humul mufsidun degen cümle ismiyenin beşiği geldi. Ele tadrib. Dikkat urusuz. Mana bu yerde mu cümle fiiliyenin çoğu beşiği geldi. İkinci hurufu tənbih, yəni hurufu tənbihinin ikincisi əma. Bu adətdə diqqət, agah bol deyən məni bildirir. Adətdə biz uyğurda agahlandırış üçün məxsus bir hərəb işlətməkəcə, bunun qarşı diqqət deyən məni bağ da düşünsək durdur. Əma tədxulu aləl cümlətil ismiyyə vəl fəaliyyə. Bu cümlə ismiyyə və cümlə fəaliyyə qəcə kirdir. Məsələn, əma innəhu Muhammed. Diqqət o Muhammed. أما لا تفعل دقات قما أما إنه محمد جملة اسمية نعم بشر كلدي أما لا تفعل دكاندا لا تفعل يعني جملة فعلية نعم شو بشر كلدي üçüncüsü يعني حرف التنبيه نعم üçüncüsü ها بمادتة من من ده برباش لانك شو منا أو من سان دكان قشام بدقت نتاتش نعم شو كلدي مثلا ليدو تدخل على الجملة الاسمية والمفرد منا بو ها cümle ismiyəgə və müfrət qəçü kirdi. Bu cümle fiiliyə kirməyidi. Məsələn, ha Zeydun qaim. Zeyd ürtürğüçü. Amma bu yerdə bunun ayrım bir məna çıxması mı? Ha Zeydun qaimun desək, bir başqasının başqalarınki diqqətini tartışın üçün ifadələyidi. Məsələn, ismi şərtlərinin içindəki haza mı? Bu şu haud tənbih. Çünki körsətdiyi vaxtımızda başqalarınki diqqətini tartış üçün bu haud tənbih üçün qoşulğan deyiz. Məsələn, Hə ənə də, mənə mən. Bizi bir avuz izdivatqan bolsa, hə ənə də desən, mənə mən. Birisi, yeni birisi izdivatqan bolsa, hə hu və də, mənə o. Ona bu yədik ki, hə mı? Hə o, təndi. Yəni, diqqətini çəkiş, diqqətini tarıtışın ki, həsi. Həm ikinci qıbı qoyduğunumuz, bugünkü dərsimizdə hurufun nida. Nida hərifləri. Biz munada haqqıdaki qaydilərini günüb boğan, şuna biz bugün fəqət nida hərifləri haqqıda sözləyimiz. Nida hərfləri 5 türlük. Yəni çağırış hərfləri 5 türlük. Ey, əya, ya, həya, ə. Ana bu 5-i çağırış üçün işlətilir. Qaysı qanda adamğa, qaysı xil adamğa, yəni qaysı yaxınğa, qaysı yiraqğa işlətilir deyəndə ey ilən ə bu yaxın üçün işlətilir. Ey ilən ço ə. Dil qarib bu yaxın üçün. Ey Muhammed isə bu yaxın adamı ço çağırış üçün qullanılır. Əyə olan həyə bu yıraq üçün işlətilir. Lilbəid, yıraq üçün. Ya bu ço hər qandaq çağırıq üçün qullanılır. Deyildi, "Likulli munada qariban kana aw ba'idan aw mutawassitan." Hər qandaq meyl yıraq olsun, meyl yıqın olsun, hər qandaq çağırmaq üçün ya işlətilir. Şunun üçün ən ümumlaşqanı ərəb dilində ya. Onun deyincə bugünkü dərsimizdə qoyduğun hərflər huruful ijab. İcab hərfləri deyəndə buluşluq hərflər. Yəni bir gəp qığa vaxtımızda şu gəpə qoşulğanlığımızı bildirsək, işlətilən hərflər. Məli o bizim soğan gəp buluşluq gəp olsun, yəki bulusuz gəp olsun, əgər buluşluq halında qoşalsaq mı? Qonulduğan bir adam bizim bunda qımam demə ya desə, hə deyib bulusuz şəkildə mi ço qonulduğan huruful icablarını sözləyirik. Həm də bu huruful icablar qaysı deyəndə O 6 türlük buludu. Vəhiyyə 7-də. O 6-də. Birincisi, nəam. İkincisi, bəla. Üçüncisi, ey.
Dördüncüsü əcəl, bəsincisi ceyir. Altıncısı in. Əmdə nəamını qanda yerdə işlətəmiz, bələni qanda yerdə işlətəmiz və başqası qanda uğurlarda işlətəmiz deyəndə bunun işlətiş uğurları birincidən nəam. Nəam adətdə bizə birəsi gəp qılğan bolsa, şu gəpini iqrar qilish üçün işlətəmiz. Məsələn deyildi, li taqriri kalamin sabiq musbitan kana aw mumkin. Yəni bizə birəsi gəp qılğan bolsa, o qılğan gəpi məli buluşluq şəkildə gəp bolsun, mən yəki bulusuz şəkildə gəp bolsun, şunun biz iqrar qılmaqçı bolsaq da nəam işlətəmiz. Şunu deyildi, li taqriri kalamin sabiq. İlgir bolğan bir cümləni iqrar qilish üçün qo'llanadi. Mayli u bulushliq bo'lsin, aw manfiyan, yoki cho bulushsiz bo'lsin. Masalan, ajaa zaydun. Zayd keldimi desa, kelganligini biz iqrar qilmoqchi bo'lsak, na'am deymiz. Bu bulush shaklida so'ralgan savol. Ama jaa zaydun. Zayd kamidimi desa, kamiganligini biz iqrar qilmoqchi bo'lsak, na'am deymiz. Demak, mayli bulushliq bo'lsin, mayli bulushsiz bo'lsin, iqrar qilish uchun qo'llanadi. Ikkinchisi bala. Bala ni qanda urundu qolundu degende, bala taxtassu bi icab ma nufiya istifhaman aw xabaran. Bu sual şekilde bulutsuz qılınğan ya ki xəbər şekilde bulutsuz qılğan nəfsigə quşulaşqa xas buludu. Yəni demək çoğunu sual şekilde bulutsuz qılınğan və xəbər şekilde bulutsuz kılınan cümleni buluşluk kılışın çoğu kullanılır. Mesela Elestu bi rabbikum. Elestu bi rabbikum. Allah Teala'nın bu ayeti de men silanın Rabbinla emes mu? Veya da sual şekilde kanda kılındı, nepi kılındı. Men silanın Rabbinla emes mu? Bu sual şekilde nepi kılınan cümlege icap, yani buluşluk şekilde cevap vermek diyorsak, ne deyimiz? O kılıngan sualı kuşlaş emez, şu sual şekilde nefi kılıngını biz musbet şekilde cevap vermek diyorsa. Ne deyimiz? Bela deyiz. Elestu bi rabbikum, silahının Rabbinle emez mi ment? Halu bela. Ula dedi, ya gay. Şimdi bir ege, silahının Rabbinle emez mi olsa? Naam, hea desek, Rabbim emez diken bu kaldı. Şunu bir ege, naam işletmemiz. Ne işletmemiz? Bela, ya gay. Silah bizim Rabbimiz. Demek, mana bu menufiya istifhamı. İstifham şeklinde nefi kılınan nesige bir icab, yani onu buluşluk kılıştın ço işletilir. Au haberan, ya ki istifham şeklinde emez, haber şeklinde buluşsuz kılınan bolsun mu? Bunun icab şekilde, yani buluşluk şekilde cevap vermek diyorsak, yani belan işletiniz. Meselen, lem yakum zeydun. Zeyd tumidi, yani zeyd orundunun turumidi. İse, bela deyiz. Ya kay, anakıldı, tude. Bir yerdeki buluşluk anakıldı, bulutsuz ne? Buluşluk kılavetti. Zeyd tümü değilse, bela, ana kıldı, tüde. Demek ben istifham şekilde nefi kılıngan bu olsun, ya ki haber şekilde nefi kılıngan sualga, biz buluşluk şekilde, o bulutsuz ne ikrar kılışemez, şu bulutsuz ne buluşluk öz gerçi için cevabı mektup olsak, bela ile cevap veririz. İkincisi, iyi. Buna ait köp konuda, iyi valla, iyi valla. Hani şu, iyi şu. Bu lil ifbat ba'del istifham. Bu istifham deyinkin ispatlaş için çoğu şu işini bekitiş için ispatlaş için konuldu. Ve yelzimuhal qasem. Bunun qasem birlik kılıdı. Bu qasemini lazım tutuldu. Mesela hel kanekede muştab oğan mı? Muştab neti ise eyvallah. Eyvallah. Bana eyvallah deyin. Ha ha şunda boğan. Yani sualdan sorulan sualdan kanak elimiz ispatlayız. Ha şunda boğan. Hem de üçüncüsü ecel, ceyr, İn digərli çoğusun, xəbərin təsdiqləşir. Həmisi hə, nəam digən məndə. Məsələn, əcə əzəyd isə, nəam desək mi buldu, əcəl desək mi buldu, ceyr desək mi buldu, in desək mi çox, buludur. Dedi, bu, litəsdiqli xəbər, qana qılış, xəbərini təsdiqləşir. Məsələn, cə əzəydun isə, xəbər gəldi isə, əcəl. Yəni, buluş şəkildə bir sual soğaması, zəd gəldi isə, əcəl. Zəd gəldi isə, ceyr. Yəni, bir adam bir qəqəqəm olsa, şu kipimiz hə, ürdümüz ki, hə, hə, doğru, rast. Təsdiqdən gəb bağ o, o şunun özü şu. Həm də bunun künükmələri, yəni bugünkü dərsimizin künükmələri. Birincisi, ayyin məani hurufil icab fil cümləli təli. Tövəndəki cümlədəki icab hərəflərinin mənisini bəkdiyəndəyir. Məsələn, birincisi də, həl rəəytə səidən, səidini gördün mü? Sizin deyiniz, nəam deyiniz. Bəyədəki nəam, hərəfil icab.
Bunun mənisi şu, litaqrir kələmin səbəb. İlgirki sözünü qırar qılış. Maydan mı şunun qoşuqan? Onda o saatlaşlar, bugünkü dərsimiz müşahidə ayaqlaşdı. Kələrki saatlik dərsimizi qoşuqaydı. Selamun aleyküm.